turnir cədvəlinin alt sıralarında olan, aşağı sıralarında olan komandaları maraqlandırır. Bu arada asist sürətli irəliləyirsə olacaq da asistin qapı qarşısında ötürməsi komandan topu qapıdan keçirə bilmir. Çox təhlükəli hücum təşkil etdi indi Qəbələ komandası. Sol canatdan Rodriguez asistin qapı qarşısına paralel təhlükəli ötürməsi və uzaq məsafədən qapıya doğru zərbə deyildi. Komandanın zərbəsi və Türkeviç komandası qoldan xilas edir. Božić, Mario Božić irəliyə doğru ötürmə. Poliak təhlükəli alına bilər Timur Güncümü. Anar Nəzirov əslində gərəksiz yerə irəli çıxdı. Yəni buna ehtiyac da yox idi və az qala Timur komandasının Qəlib İbrahimov yox. Məhz Şamanayev cəzalandı. Rəid Pütürkəy Çimurğu ilə topu uzaqlaşdırdı. Dodo hücum davam edir. Umar Kalabani qapıya doğru zərbə və top son anda meydandan çıxır. Alex Uçdan ibarət canlı sərt qurur. Rəşad Abdullayev. Bruno da Silva. Da Silvanın zərbəsi və top qapının üstünə keçir. Ravan Sumqayt maçıdır və Bayıl stadionunda keçiriləcək həmin oyunda canlı yayınla sizə təqdim olacaq. Qapı qarşısına ötürmə ancaq. David Pütürkəviç topu tutur. Sol canatdan Simurq hücumu təhlükəli alına bilər. Cər meydançasına doğru top ötürülür və başla qapıya doğru zərbə, top qapıdan keçir. Hesab açılır. Simurq komandası hesab açmağa müvəffəq olur. Mario Božić Simurq'un əks hücumunu qolla reallaşdırır. Nadir hücumlarından biri Zagatala komandasından və Mario Božić topu qapıdan keçirir. Qəbələnin müdafiəsində yaranmış bir anlıq boşluq və Mario Božić bu epizodda fərqlənir. Hesab 1-0 Zagatala klubunun xeyrinədir. Mario Božić epizodun təkrarında bizə təqdim olunur. Top cərmə açısına doğru ötürülür və təbii ki Mario Božić tamamilə boş buraxır Qəbələ komandasının futbolçuları və bu oyuncu əlinə düşmüş imkandan maksimum yararlanır. Topu başla uzaq küncə doğru göndərir. Qapçanar Nəzirov da bu epizodda komandasına heç cür kömək edə bilmir. 1-0. Dodo. Dodon zərbəsi və qapçı Dayıb Türkiyəc topu tutur. Yaxətdən topu oyna. Qəbələ komandasının futbolçuları daxil etdilər. Mendi. Mendinin qapı qarşısına ötürməsi. Qapıya doğru zərbə amma bu zərbədə alınmır. Kəhar keçsəydi qapçı ilə üzbəyüz qala bilərdi. Viktor Mendi topu qəbul etdi. Mendi özü irəlilədi. Mendi cərməyin açısına daxil olub. Qapı qarşısına ötürmə vermək olar. Mendinin geriyə doğru ötürməsi. Kamanan əlverişli vəziyyətdən topu qapının xeyli üstündən vurur. Yəni Kamanan. Heç kim mani olmurdu Kamanana. Rahat şəkildə topu qəbul etdi və belə bir vəziyyətdə topu qapının xeyli üstündən vurdu. Yəni Kamanan Qəbələ komandasının hücumçusu. Epizodun təkrarı budur, sizə təqdim olunur. Bəli, tamamilə tək idi və cərmə meydançasının da xəttindən 1 metr irəlidə idi. Təxminən 15 klubuna Rövşən Mirasanovın cərmə meydançasına doğru ötürməsi. Dayan Kelhar, Viktor Mendi, Rəşad Abdullayevin zərbəsi və Dayıb Türkeviç komandası qoldan xilas edir. Qəbələdə Böyük Əmirlik kəndində yerləşən Qəbələ futbol klubunun təlim məşq bazasında keçirilən oyunda 1-0 hesabı ilə Simurq Qəbələni məğlub edir.